Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Manatın dollar qarşısındakı real dəyəri hazırki mübadilə məzənnəsindən daha yüksəkdir. Yeniyavaz.com'un məşhur Big Mac indeksinə əsasən apardığı hesablama göstərir ki, dolların real məzənnəsi 94 qəpik səviyyəsində olmalıdır. Heyecanomist jurnalının rəhbərliyi bu qənaətdədir ki, bütün dünyada hamburgerin istehsalına çəkilən xərclər bir-birindən fərqlənmir və buna görə də Big Mac'in köməkliyi ilə alıcılıq qabiliyyətli pariteti əsasında valyutanın dəyərini öyrənmək olar. Bunun üçün müqayisə bazası kimi ABŞ-da satılan Big Mac'in qiyməti götürülür. Əgər hər hansı ölkədə Big Mac'in qiyməti bu həddən yüksəkdirsə, deməli, həmin ölkənin valyutasının dəyəri süni şəkildə şişirdilib. Yəni, bu ölkənin valyutasının məzənnəsi əslində aşağı olmalıdır.